Salam əziz müştərilərimiz, bax bu cür paltolar gəlib, bax yenidir. Hamısı bahalı mallardır, 15 manatdan gəlib əldə eləyə bilərsiniz, brend mallardır. 15 manata, sədərətdə 5-ci sıra, 2-ci korpus mağaza 20 manat. Bu cür malları, bəlkə də 70, 80, 150-100 manata aldığınız mallar bizdə 15 manatdır. Gəlib əldə eləyə bilərsiniz, nə qədər istəsəz razmirlərinə seriyası inandı. Hamısı bahalı mallardır, bax hamısı. Bax bu cür paltolar bax. Gördüyünüz bu çeşitlərin hamısını firmasına kimi baxa bilərsiniz. Hamısı Türkün bahalı paltolar 15 manatdan gəlib əldə eləyə bilərsiniz. Bunlara baxın, fikir verin. Hamısı fabrika mallarıdır. Etiketinə baxa bilərsiniz. Hamısı şubalardır. 15 manatdan gəlib əldə eləyə bilərsiniz. Hər razmirləri də var. Paçka ilə, seriya ilə nə qədər istəsəz götürə bilərsiniz. Topdan satışdır. Azərbaycanın hansı bölgəsinə istəsəz göndərik. 050-771-93-55 məlumat üçün əlaqə nömrəmizdir. Nə qədər istəsəz mallarımız var, gəlib götürə bilərsiniz. 15 manatdan bax bu cür şeylər əldə eləyə bilərsiniz. Əlaqə saxlayın, mağazamıza yaxınlaşın, əldə eləyin. İnstagramda, TikTokda səhifələrimizdə paylaşırıq. Minimum çatdırılmamız 150-100 manatlıq olmalıdır ki, Azərbaycanın hansı bölgəsinə istəyirsiniz, çatdırılma eləyək. Hamısı etiketlərinə kimi baxa bilərsiniz. Razmirləri ilə bahalı mallardır, firma mallardır. Bunların hamısını 15 manatdan əldə edə bilərsiniz. Bəli, düzdür, inanmırsınız, bilirəm. Mağazamıza yaxınlaşın, əlaqə nömrəmizi deyirəm 050-771-93-55 əlaqə nömrəmizdir. İnanılmaz qiymətdir, yəni bu qiymətə bu mal heç bir yerdə yoxdur. Etiketinə kimi baxa bilərsiniz, baxın, fabrikasına kimi. Türkün malı hamısı. Etiketlərini göstərirəm, baxın. Hamısı bahalı mallardır. 15 manatdan ancaq bizdə əldə eləyə bilərsiniz. Hər razmirləri, rəngləri də var. Çeşidlər də çoxdur. Kim istəsə 100 dənə, 200 dənə hansı bölgəyə istəyirsiniz, yığıq göndərək. Paçkası da var, seriyası da var, razmirləri də var. Hamısı bahalı paltolardır. Bax, bu cür şeylər əldə eləyə bilərsiniz. Etiketinə kimi baxa bilərsiniz, baxın, hamısı türkündür. Görürsünüz. Paçka ilə də, seriya ilə də, razmirləri ilə də var hamısı. Bax, belə bir şeylərdir. Hər razmiri də var, hər razmiri. Hamısının etiketinə baxa bilərsiniz. Türkün mallardır. Əlaqə saxlayın, mağazamıza yaxınlaşın. Bu qiymətə belə mal heç bir vaxt görməmişsiniz və əldə eləməmişsiniz. Ancaq bizim mağazada əldə eləyə bilərsiniz. Burada çeşidlər çoxdur, hamısını açıb göstərmək olmur. Səliqəli yığırıq, sabah mağazamızda qırğın olacaq. İnşallah nə vaxt istəsəz yaxınlaşın, hamısından əldə eləyin. Amma tez yaxınlaşın, çünki 15 manata bunu dağıdacaqlar sabah. Qırğın düşəcək, qan düşəcək. Qoy bura, onu da qoy bura, qoy görsünlər. Hamısı bahalı mal, heç bir problem ola bilməz, əmanətin özüm verirəm, gəlib baxa da bilərsiniz, götürə də bilərsiniz. 050-771-93-55 əlaqə nömrəmizdir. Bütün mallar 3 manat olan mağazada, bahalı mallar 15 manatdan əldə eləyə bilərsiniz. Bizdə həmişə qiymətlər ucuz olur, bahalı mallar bizdə ucuz əldə eləyə bilərsiniz. Hamısı gözəldir, bir-birindən gözəl çeşidlərdir, fərqli-fərqli rənglər də var.